Salam gənclər, xoş gördüyü hər biriniz əlimdəki kubokdan, masanın üzərindəki medallardan, diplomlardan məncə sizə bəlli oldu bugün biz nədən danışacaq. Amma mən bir qədər də dəqiqləşdirəcəm. Bugün biz qaliblərdən danışacaq. Kifayət qədər qalib gənclərimiz uğurlu nəticələr əldə edən dostlarımız var və təsəvvür edin, studiyamızın ilk qonağının 50-dən çox medalı var və o bu qədər medalı çox qısa zaman kəsində əldə edib. Onun nəzdində çox düz 10 yaşı var. Studiyamızın qonağıdır. Söhbət güləşlə məşğul olan Anardan gedir. Studiyamıza tək gəlməyib. Atası və həm də məşqçisi olan Əfqan bəylə birgə təşrif buyurub studiyamıza. Buyurun, xoş gəlmisiniz. Salam, xoş gəlmisiniz, xoş gördük sizi. Bir övladın həm atası olmaq, həm də məşqçisi olmaq nə dərəcədə asan və yaxud çətindir? Çünki övlad bəzən öz valideyninə, öz ərkənlərini göstərə bilir, bəzən istəyir ki, deyir, mən məşğul olmaq istəmirəm. Yəni, bu iki məfhumu necə birləşdirə bilmirsiniz? Mənim anardan başqa 3 dənə oğlum işi var, 4 oğlum var, olan böyləri anardır. 5 il olar haradasa. Biz anar cüdo idmanı ilə məşğul olur. Haradasa birinci təzə-təzə başlayanda haradasa göz yaşları var idi. Mən istəmirəm, mən bacarmıram, mən bacara bilmərəm. Yəni elə hallar olub. Olub, olub. Yəni haradasa bir ildən sonra, yəni o şeylər yaddan çıxıb. Anarla da danışaq. Anar, neçə ildir məşğulsan artıq idmanla? 5 il. 5 ildir ki, məşğulsan. Nə qədər medalın var? Düzdür, mən sayı vurguladım, amma sən bəlkə də biraz da dəqiqləşdirəsən. 56. 56 medal. Fərq qədər medallar var və aralarında ən ünlüsü, ən yüksək nəticəsi hansıdır? Ən yüksək nəticəsi demək olar ki, biz dekabrın 15-i Kırımdan uçmuşduq Moskvaya. Deməli, orada bizi 2 dənə beynəlxalq turnir gözləyirdi. Həmin o beynəlxalq turnirlərdən birini o vaxtı Rusiyanın adlı sanlı idmançısı var, Alim Qadanov. Onun xatirəsinə beynəlxalq turnir keçilirdi. Orada da haradasa bir minə yaxın idmançı var idi. Anar həmin o yarışda 27 kilo 8 dərəcəsində 3-cü yerə layiq görüldü. Ondan sonra da ən bizim mühüm turnirimiz, yəni hər il olduğu kimi Kubok Nosova turniridir. Orada yəni 1500-ə yaxın idmançı gəlir. 6 dənə ölkə var idi. Rusiyanın 90 dənə regionu var idi. Demək olar ki, orada Azərbaycan da var idi, Qırğızistan, Özbəkistan, Belarusiya, Qazaxıstan. Anar 27 kilo təkil dərəcəsində birinci yerə layiq görüldü. Anar həmin o turnirin 2 dəfə qalib olub, keçən illəri 2-yə çıxıb, İnguşa uduzub. Bu illəri həmin o uşağı hansı ki uduzduğunu, yəni ki, finalda qalib gələri, yəni birinci yerə layiq görüldü. Yəni revanş həyata keçirib. Yəni qalib gələri də. Əfqan bəy, siz özünüz də idmanla məşğul olmuşsunuz. Yəni, kifayət qədər təcrübəniz var və hazırda həm övladınız, həm də tələbəniz olan Anar kifayət qədər yüksək nailiyyətlər, uğurlar əldə edib. Və hər qalib olanda da Anar, yəni yüksək nəticəni əldə etdikdə bizim müqəddəs bayrağımızı dalğalandırır, onu ucaldır və hər an, hər yerdə də azərbaycanlı olduğunu önə çıxarır. Yəni ki, sizdə onda bu vətənpərvər hissləri, məsələ, uşaq yaşından aşıladığınıza görə, bugünkü günündə hər bir qalibiyyətində Azərbaycanı unutmur. Aydın məsələdir. Yəni, qanımızdan Azərbaycan qan axır, yəni canımız Azərbaycan, yəni biz onu unuda da bilmərik, yəni baxmayaq ki, biz qərib ölkədə də yaşayırıq. Uşaqlar da bugünkü gündə, yəni udarkən hər bir zaman qalibiyyətin arxasında Azərbaycan bayrağını çıxardırıq, yəni ki, demək olar ki, həm oranı, həm buranı, yəni səhsün təmsil eləyirik, yəni. O, unudulası bir şey deyil, yəni ki, yəni onun da qanında Azərbaycan qan axır, yəni ki, ona görə, yəni mənim balalarım, yəni biz fəxr eləyirik, yəni ki, biz Azərbaycanlıyıq, biz Azərbaycanı təmsil eləyirik səhsün günü, yəni inşallah bundan sonrasında yəni təmsil eləyəcəyik səhsün. Əfqan bəy, hazırda məşqçi olaraq fəaliyyət göstərirsiniz, yəni sırf güləşçi kimi artıq yarışlarda iştirak etmirsiniz. Hər bir şəxsin qarşısına qoyduğu məqsəd, arzular, istəklər olur. Yəni ki, sizin də hansısa bir çatmadığınız hədəflər, məqsədlər olub. İndi o əldə etmədiyiniz uğurları, nailiyyətləri, yəni ki, anar üzərindən tətbiq etməyə çalışacaqsınız. Biz də onu istəyirik, yəni məşqlərinə davam eləsin, fəaliyyətini göstərsin, Avropa, dünya və olimpiya oyunlarında iştirak eləsin inşallah. Yəni, avtomatik olaraq onun da əldə etdiyi nəticələr, uğurlar sizin uğurlarınıza bərabər olacaq. Mən özüm Azərbaycanın yığma komandasının tərkibində güləşmişəm, 73 kiloda. Hansısa bir müəyyən səbəblərə görə, yəni gedməli olmuşam.
Bugünkü gündə biz Qırımda yaşayırıq. Yəni baxmayaraq ki 5 ilə 5 il o demək olar ki, yəni bizim klubumuz fəaliyyət göstərir. Biz klubumuzu açmışıq. Klubumuzun adı da Kadakan klubudur. Kadakan da ki, yəni dünyada ən birinci cüdo klublarından biridir Kadakan klubu. Məşğul olur. 100-ə yaxın da tələbəm var bugünkü gündə. Biz orada onun deməli federasiyasında açmışıq biz olduğumuz şəhərdə, Sakı şəhərində. Cüdo və Sambo Federasiyası 100-ə yaxın tələbəmiz var. Bugünkü gündə də ki, demək olar ki, bizim bir 500-dən artıq, yəni belə bizim uşaqların nailiyyətlərini görsək, yəni 500-dən artıq harasa medallarımız var. Bu ilin axırında da hər il olduğu kimi biz bu ilin axırında eləyirik, yəni ki, medalların sayına baxırıq, yəni bir il ərzində biz nə qədər medal qazanmışıq. Yəni bu ilin axırında biz 139 medal ancaq Qırımda beynəlxalq turnirlərdən və Rusiya arasından, daha Azərbaycanda da güləşmişik, Anar Uca Azərbaycanda da güləşib. Yəni biz həmin bu medalların sayını 136 medal gətirmişik. Yəni bu əsas medallar da hansı gətirmişik, bu bizim özümüzün yarışımızın medalındandır. Deməli, mən özüm orada 3 ildir demək olar ki, yarış keçirdirik. Serasiyski turniyi keçirdirik. Bu, Əmitxan Sultanın xatirəsinə yarışdır. Bu, bizim medallar Anar Uranın qalibidir. Bu, Anapadandır. Burada bu medal, Tatarların bir güləşi var, Kureş güləşi. Yəni, Anar orada da, yəni ki, öz sınağın, öz güləşini göstərib, yəni orada da çempion olub. Bu, Yaltada da Serasiyski turniyir. Bu, Moskvada beynəlxalq turniyirdə 3-ə çıxıb. Bu, Aluştadadır. Bu, Krasnodardadır. Bu, Anapadadır. Bu da ki, axırıncı yarışımız 21-22-ci hansı ki, Anar Moskvada Kubok Nosova turnirinin qalibi olub. Ən mühüm, yəni ki, bizim bu medalımız. Bu da oranın kubokudur, yəni ki, oradan gətirmiş. Yəni, oranın kubokudur, həmin yarışın kubokudur. Belə başa düşdüm ki, Anar qatıldığı yarışlardan demək olar ki, medalsız qayıtmır. Yəni, bu illəri belə götürsək, yəni Anarın ancaq medalının, 136 medalın içində, yəni Anarın 20 medalı var, onun 15-i birinci yer. 3-ü ikinci yer, 2 dənə də ki, 3-cü yer. Yəni, 20 dənə ancaq Anarın səhərsün medalı var, yəni ki, 136 medalın içində. Əsas odur ki, nəticələr davamlı şəkildə artmaqdadır. Biz sizə təşəkkür edirik və nə xoşu bizə ki, xarici bir dövlətdə bir Azərbaycanlı güləş məktəbi açıb, orada güləşib, tədris edir, güləşi öyrədir. Yəni, orada əldə olunan nəticələr avtomatik olaraq sizin adınızla bağlıdır, sizin də adınız təbii ki, Azərbaycanla bağlıdır. Fəxarət isə keçiririk sizindən. Təşəkkür edirik, uğurlarınız bol olsun. Sağ olun, Allah razı olsun, sağ olun. Dostlar, verilişimizin növbəti hissəsinin qonaqları Qığılcım filminin yaradıcı heyətidir və qeyd edək ki, Qığılcım filmi Amerikada keçirilən film festivalında, onlayn film festivalında tamaşaçı rəğbəti nominasiyası üzrə 3-cü yerə layiq görülüb və bu münasibətlə sizi elə ilk olaraq təbrik edirəm və Masar, buyur, filmin rejissoru olaraq sən də öz fikirlərini bildir, filmin 3-cü yerə layiq görülüb onlayn film festivalında, yəni Amerikada keçirilən, məncə kifayət qədər yüksək bir nailiyyət uğurdu bir Azərbaycan gənci üçün. Filmdən danışaq, filmin rejissorusan, buyur. Qığılcım filmi sosial dram janrında çəkilibdir. Orada narkomanla narkotik mübarizəsi gedir, onu hər ikisi də canlı göstərmişik. Mən orada dəvət eləyəndə, bu proyekti dəvət eləyəndə senari üzərində də biraz dəyişikliklər eləmişdik. Düzü senar tam hazır idi, cüzü dəyişikliklər olmuşdu. Və sinəri çox bəyəndiyimə görə də razılaşdım uşaqlarla çəkiliş eləməyə. Film inkişaf zamanı proqramı çərçivəsində çəkilib və bu filmin layihə rəhbərləri var. Səmrux xanım, sizdən başlayaq. Bu layihə çərçivəsində bildiyimiz qədər siz müəyyən sosial problemləri incəsənət vasitəsilə tamaşaçılara ötürürsünüz. Bu layihənizdən danışaq. Niyə məhz Masəri o filmin rejissoru qismində görmək istədiniz? Əvvəli, dediyiniz kimi, inkişaf zamanı proqramı çərçivəsində çəkilib bu film. İnkişaf zamanı proqramı Mitos Asosiasiyasının dəstəyi və Education Hub-un təşkilatçılığı ilə gənclərin inkişafına yönələn bir proqramdır və bu proqramda incəsənət vasitəsilə sosial problemlərin cəmiyyətdə əks olunması layihələri həyata keçirilirdi və biz bu sosial problemlərdən narkomaniya problemini seçdik. Hansı ki, bu, bildiyiniz kimi, gənclər arasında ən aktual problemlərdir.
problemlərdən, ən çox yayılmış problemlərdən biridir. Və biz bu qərara gələndə çox araşdırma eləməli idik. Araşdırmalarımıza görə ən yaxşı rejissor Maser olduğu üçün biz Maserə bu təklifi etdik. Əslində biz gözləmirdik o qəbul edəcək. Amma sonra, hətta bu dərəcədə. Bəli. Amma sonra o qəbul edəndə və ssenarini də çox bəyəndiyini dedi və biz bu filmi seçmək qərarına gəldik. Və filmin baş qəhrəmanı Cəmil idi. Cəmil aktor olaraq ilk işi idi bu filmdə. Cəmil, təbii ki, aktor olmaq elə də asan deyil, amma peşəkar bir komanda ilə çalışanda onlar öz dəstəyini əsirgəmirlər aktordan. Yəni ki, bir məsuliyyət hissi keçirdin, çünki elə də asan bir iş deyil bu. Bəli, bəli. Çox, çox məsuliyyətli bir işdir. Hətta mən sizə deyim ki, yəni çox dəyişikliklər oldu. Həm həyat, həm özüm, həm fiziki. Həm mənəvi çox dəyişiklər oldu. Məsələn, 9 kilo arıqladım o bu rol üçün. Çünki bir narkoman olaraq mən tamamilə bir, yəni özüm hiss eləməliyim də o insan olaraq. Yəni bir, mən narkomanam, necə bir psixoloji bir problemlər və yəni, özümü çalışdım çox qapanmağa, yəni bir müddət çəkilişdən öncəsində yəni çalışırdım ki, yəni daha çox o modda olam da, o yəni əhval-ruhiyyədə olam, bəli. Çalışdım nə qədər, həm də ki, biraz da birinci işimdi deyə, biraz da həm biraz kitablara baxdım, məsələ Stanislavskinin kitabını oxudum, yəni biraz hazırlıq gördüm özümün üzərində. Yəqin rejissor da sizinlə müəyyən qədər bir işlər yapmadım. Bəli, bəli, çox kömək elədi, həm çəkiliş vaxtı, çox, həm əyləncəli keçdi, həm də təbii ki, biraz ağır oldu. Bir də üstəlik çəkilişdən qabaq xəstələnmişdim də, bir üstəlik də, yəni o... Yəni, çox yorğun, çox baskın bir şey almışdım yəni. 65 ölkə arasında 3-cü yerə layiq görülmək məncə çox yüksək bir nəticədir. Bulut, filmin operatoru idi. Təbii ki, o təsviri görmək, o təsviri tamaşaçılara çatdırmaq, o aktorun həyəcanını təsvirə köçürmək o qədər də asan proses deyil. Sən də öz işindən danış. İlk görüşdən ünsiyyətimiz yarandı. Yəni, necə deyərlər, elə bir ki, uzun müddətli bir yerdə idik, tanış idik. Ona görə elə də çətin olmadı. Sadəcə biraz narkomaniyaya bağlı olmağı zadı avtomatik olaraq, yəni o aktyor kimi mən də sən demiş, duymaq üçün ona görə araşdırma eləməli idim. Və məncə bu sahədə kifayət qədər bilgilərin var, çünki nəinki bu filmdə, yəni bir çox filmlərdə çalışmışsan, yəni fəaliyyət istiqamətin genişdir bu. Həm filmlərdə işləmişəm, məsələn, o... Sırf özün, insanın özü quruluşçusu olanda o tamam başqa bu hava olur, düzdür, qısa filmlərim olub, hələ böyük film yox. Amma böyük filmlərdə mən arxa planda, məsələn, assistent kimi, ikinci operatorlar kimi işləmişəm, amma quruluşçusu olanda tamam başqa məsuliyyəti var orada, bütün hər şeyin, biraz elə bil filmin özünün janrının, sujetinin ağırlığı olur. Ona görə orada səhnəni qurmaq zat biraz şey eləyir. O qədər də asan deyil. Hə, asan deyil, çox çətin. Amma öhdəsindən gəldiniz. Ən əsası odur ki, nəticə var və öhdəsindən gəlmişsiniz. Filmin layihə rəhbərlərindən də biri Elməddindir. Elməddən, təbii ki, Səmirə xanım da filmin layihə rəhbəridir. Yəni, bir neçə layihə rəhbəri olanda fikir haçalanması baş vermədi ki, sizdə? Əlbəttə ki, bu bizim ilk işimiz idi. Yəni, film üzərində ümumilikdə profesionallar belə işləyəndə mümkün qədər çoxlu çətinliklərlə üstləşirlər. Əlbəttə ki, bəzən filmdə sırf belə deyək, proses irəliyəyincə, məsələn, biz rejissoru tapana kimi, ssenarini yazana kimi arada bəzi şeylər olurdu, çaxnaşmalar olurdu. Məsələn, bu işi görməliyi, bunu sən görməlisən, bunu mən görməlisən. Amma müəyyən mübahisələr olurdu. Əlbəttə ki, yaradıcı mübahisə adlandırır. Əlbəttə ki, yaradıcı mübahisə. Nələrsə öyrənirdi, nələrsə belə deyək, bir-birimizə öyrədirdi. Məsələn, rica edəcək ki, bu filmin qısa xülasəsini bizə təqdim edəsin. Çünki festivallarda iştirak edən filmləri bəzən sosial şəbəkələrdə yayımlamırlar. Bu səbəbdən heç olmayıb gənclərimiz o filmin qısa xülasəsi ilə məlumatlı olsunlar. Buyur. İki sürət xətti var idi. Biri hal-hazırda olan narkomanın vəziyyəti. İkinci isə narkoman necə gəldi bu vəziyyətə düşdü. Film, belə deyək, əsas mövzusu narkomaniya olsa belə, orada həm dostluq mövzusu da var. Necə o dostlar, yəni səni xilas da eləyə bilər, səni məhv eləyə bilər. O baxışlar da var idi. Filmin əvvəlində baş qəhrəmanımız evdə oturub və belə deyək də, öz keçmişini yadına salır sanki və necə dostlarınla əvvəl əylənirdi, bunun işdəki uğurlar haqqında danışırdılar. Sadəcə elə bir an olur ki, dostu buna ilk dəfə təklif edirkən, deyək ki, bir dəfəyindən heç bir şey olası deyil. Yəni, sən də mənim xətrimə dəyməyəcəksən ki, yəni bunu ad günümdür deyən xətrimə dəyməyib dadına baxarsan.
və dostuna inanır və ondan sonra bunun problemləri başlayır. İşdən qovulur, ailəsi dağılır. Və bunu yadına sala-sala bu artıq müqayisə eləməyə başlayır ki, məndə nələr var idi və mən nələrdən geri qaldım, nələri itirdim. Yəni, filmin tam sonunu danışmaq istəmirəm, çünki orada artıq tamaşıçılar da sonra baxandan sonra maraqsız ola bilər. Çünki özləri baxsınlar və sonluğu özləri üçün təyin etsinlər. Çünki bizdə orada sonluq biraz... Yəni, açıq finaldır, belə adlandı. Tam açıq deyil, orada yeni qəhrəman peyda olur və o qəhrəmanı başa düşmək üçün də qədər filmi əvvəldən axıra qədər baxasan ki, tam anlayasan o qəhrəman kim idi və onun rolu orada nə idi? Yəqin ki, nə vaxtsa tamaşaçılar üçün də bu filmi nümayiş etdirəcəksiniz. Yəni, hər kəs rahat şəkildə onu izləyə bilsin. Çünki maarifləndirici bir filmdir və bu filmdə məncə gənclər arasında təbliğ olunmalıdır. Mazər, bildiyimiz qədər sənin yaradıcı fəaliyyətin yalnız bu filmlə kifayətlənmir. Sənin neçə-neçə uğurların var. Yəni, qısa metrajlı filmlər çəkmişsən, Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin magistr pilləsində hazırda təhsil alırsan, prezident mükafatına layiq görülmüsən. Bu işlərindən də qısa olaraq danışaq. İndi hal-hazırda diplom işin üzərində çalışırıq. Natiq Rəsulzadənin Lal əsəri əsasında, motivləri əsasında çəkirik. Ondan sonra da gələcəkdə təbii ki, yeni layihələrimiz olacaqdır, yeni film çəkəcəyik. Zaman göstərəcək ki, nə qədər uğurlu olacaq. Təbii ki, hər çəkdiyimiz filmi çalışırıq ki, festivallara göndərək və sadəcə polkada qalmasın. Əslində, burada əyləşən hər bir gəncimizin fəaliyyət istiqamətləri genişdir. Məsəl üçün, Səmra xanım da rica edəcək ki, bizə o proqram çərçivəsində gördüyü digər işlərdən də danışdım. Çünki çox maraqlı bir yanaşmada sosial problemlərin incəsənət vasitəsilə cəmiyyətə ötürülməsi. Yəni ki, bu layihə çərçivəsində digər işləriniz də olub. Bu proqram çərçivəsində 8 layihə həyata keçirilmişdir. Bu bizim layihə onlardan biri idi. Digər layihələrdə digər sosial problemlərin həllinə yönəlmişdi. Onlardan hansı ki, biri ekologiya hal-hazırda ən qlobal problemlərdən biridir. Digər birisi korrupsiyaya qarşı problemlər, digər məsələlərdə qadın zorakçılığı hal-hazırda bildiyiniz kimi günümüzdə ən vacib məsələlərdən biridir. Sevindirici haldı ki, belə bəli. İşlər, məsuliyyətli işlər biz gənclər tərəfindən görülür. Həyata keçirilir, bəli. Cəmil, işi davam etdirəcəksən, yoxsa elə bu filmlə kifayətlənəcəksən? Yox, təbii ki, kifayətlənməyəcəm. Aktoruq maraqlı işdir. Həm, yəni, mən çox həvəsliyəm bu işə. Onun üçün də yəni, davam eləmək istəyərəm. Belə deyə bilərikmi ki, bu film sənə təkan verdi ki, peşəkar aktor həyatına atılasın? Bəli, bəli. Bu film çox təkan verdi. Əsas da ki, təbii ki, həm komanda işi çox önəmli bir şeydir, həqiqətən. Bizim komandanın içində də həqiqətən çox həvəs yaratdı. Həm yəni, ünsiyyətimiz, həm məsələ rejissorun filmə yanaşması, həm yəni, komandadakı hər kəs. Buldun işi o qədər çətin bir iş idi ki, yəni, həqiqətən. Bu adam dayanmadan işləyirdi, yəni, heç dayanmadı. Enerji tükənmir. Deyirik ki, yemək ki, məsələn, nəsə başqa bir şeylə, yox, dincəlmir. Yəni, bu insan ancaq işinə çox adaptadır. Ona görə... Üzr istəyirəm, sözü kəsəm. O prosesdə adam o qədər fikirləşir ki, yəni, artıq yemək, acmaq hissi belə yada düşmür. Gedir, ancaq baxırsan fikrin oradadır ki, heç olmasa, yəni, necə deyirlər, o uşaqların əziyyətini mən də, yəni, onların bütün, məsələn, senarist, yazır, rejissor quruluşunu verir. Sonuçda hamısı bir növ mənim gözüm kimi onlara yəni, tamaşaçıya göstərilir də. Mənim xırda səhvim olsa, düzəyin onsuz da olur yəni səhvlər. Amma elədiyim hər hansısa birsə bunların işini də zədələyə bilər. Ona görə avtomatik yəni, adam çox məsuliyyət, həssas və məsuliyyət hissi olur deyə ona görə. Aktorluğu həvəskar olaraq eləyirəm. Təkliflər olanda xırda şeylər, amma daha çox operatorluqadır yönüm, yəni düzdür, təhsilini də o cür almışam. Amma tamam fərqli hisslərdir. Kameranın önündə olmaq, kameranın arxasında olmaq. İkisi də təbii ki, çox məsuliyyətlidir. Hansı daha çətindir? Məsəl üçün, hazırda kameranın önündə sən tamaşaçılar səni görür və fikirlərini olaraq çatdırırsan. İndi çox çətindir. Hətta belə ayrım ki, verilişdə olmaq tamam çətindir. Amma aktor kimi olmaq biraz şeydir. Aktor kimi ən azından senaridə gəlir, sözlər olur, onun üstündə işləyirsən, bilirsən. Yəni, hansı mərhələlər olacaq, öncədən bilirsən. Hə, amma veriliş olaraq fikir çatdırmaqdır, amma o ümumiyyətlə çətindir yəni. Elməddin, bir layihə rəhbəri olaraq filmin sonunda gəlib dedinmi ki, Masar, misal üçün, bu məqamı bəyənmədim. Bu, misal üçün, buradakı belə bir səhnəni o qədər də xoşuma gəlmədi və s. Yəni, müəyyən dəyişikliyi ola bilərdi. Yəni, hər hansısa bir təklif iradlarını bildirdin.
Əlbəttə ki, yəni bu belə deyək də, nə isə tam olaraq ideal həyata keçirmək çətindir. Yəni sonradan bir neçə dəfə həm də nəzərə alsaq ki, layihə rəhbəri olaraq ilk işimiz idi. Çəkilişlə bağlı əslində elə də belə deyək, təzadlı məqamlar olmadı. Amma məsələn montaj prosesində kifayət qədər təzadlar yarandı ki, məsələn bunu burada qoya bilərik, bu hissəni burada istifadə eləyə bilərdik kimi məqamlar olurdu. Məncə çox gözəl bir iş ərsəyə gətirmişsiniz. Təbrik edirəm sizi bir daha. Hər birinizə uğurlar arzulayıram. Təşəkkür edirəm gəldiyiniz üçün. Sağ olun. Dostlar, qaliblərdən danışırıq. Studiyamızın növbəti qonağı şahmat sahəsində kifayət qədər uğurlar və nailiyyətlər qazanmış gənc Aydan Höcətovadır. Buyur Aydan, xoş gəlmisən. Aydan, xoş gəlmisən. Çox sağ olun, təşəkkür edirəm dəvətiniz üçün. Biz təşəkkür edirik ki, bizimlə bərabərsən və idmanın çox maraqlı növlərindən biri ilə məşğulsan şahmatla. Şahmat xüsusi məntiqi təfəkkür tələb edən bir idman növüdür. Şahmatla məşğul olan insanların həqiqətən də bacarıqları daha yüksək olur və səndə də bu bacarıq potensial mövcuddur. Çünki mövcud olmadığı halda uğurlar, nailiyyətlər qazanmazdın. Buyur, özün haqqında gənclərə məlumat ver. Gənclər səni daha da yaxından tanısınlar. Uşaq yaşlarımdan şahmatla məşğul oluram və beynəlxalq qrasmeyster titulun sahibiyəm. Bu yarış harda keçirilib, hansı ölkədə keçirilib və uğurlarının da biraz məlumat ver. Ümumiyyətlə, mənim şahmat karyeram düz 2 yaş yarımdan başlayıb. 2 yaş yarım. Bəli, 2 yaş yarımdan. Qaydaq həmin dövrə 2 yaş yarımda. Yəni, təbii ki, insan hələ təzə-təzə ünsiyyət qurmağa başlayır. Həmin dövrü xatırlayırsan? Bəli, çox yaxşı xatırlayıram. Bacarırdın, hə? Sənə yəqin ki, orada rəqəmlərlə və hərflərlə gedişlər var. Yəni, o gedişlər yazı, yəqin ki, həmin məqamlar açılanmasa da, hər hansısa bir fəndlər artıq işlədirdin. Bəli, bildiyiniz kimi şahmat taxtasında hər xananın öz belə deyim öz adı var. Rəqəmlərlə və hərflərlə işarələnmiş, yəni adı daşıyır. Demək, şahmata marağım televiziyada şahmat haqqında proqram izləyirdim ailəmlə birlikdə. Və bu proqramdan sonra məndə şahmata maraq yarandı və mən valideynlərimə və babama da söylədim ki, yəni mən də şahmat oynamaq istəyirəm. İlk dəfə məni belə deyim şahmata gətirən insan mənim babam olub. Və heç kəs mənə inanmasa da, çünki 2 yaş yarım uşağın şahmata gəlişi, yəni bu bir möcüzə kimi bir şey idi. Babam şahmatı aldı, gətirdi, fiqurları taxtaya düzdü və artıq mən gedişləri eləməyə başlayanda hər kəs təəccüb içində idi. Yəni, heç bir müəllimsiz, heç bir hazırlıqsız, 2 yaş yarımda olan bir uşaq. Necə? Tam düzgün gedişlər. Bəli, tam düzgün gedişlər. Və demək ki, mənə heç kəs bunu yəni, öyrətməmişdi, heç kəs mənimlə məşğul olmamışdı. Yenə də deyirəm, bu ilk dəfə idi. Mən şahmat taxtasının qarşısında oturmuşdum. Bu necə mümkündür? Sadəcə o maraqlıdır. Bəlkə televiziyada nələri səhv edirəm? Bəli, bəli. Televiziyada mən çox böyük bir maraqla izləyirdim şahmat haqqında olan həmin o verilişi və oradan həmin o gedişləri diqqətlə, yəni nəzər salmışdım. Uşaqlar, yəni oyunçular necə eləyirdilər bunları və oradan bunu öyrənmişdim. Beynəlxalq dərəcəli qrasmeystersən. Bəli. Hansı ölkədə keçirilib həmin yarışlar? Demək, beynəlxalq qrasmeyster o bir tituldur. Bəli, şahmatçının qazana biləcəyi ən yüksək titullardan biridir. Bunun üçün də müəyyən yarışlarda iştirak etmişsiniz? Bəli, bunun üçün müəyyən yarışlarda iştirak etmək vacibdir və müəyyən kriteriyalar var. Beynəlxalq qrasmeyster normasını qazanmaq üçün 3 dəfə o normanı doldurmaq lazımdır. Demək, mən qrasmeyster normasını 2018-ci ildə yəni, qazanmışam. Ümumiyyətlə, şahmat karyeramda bir çox uğurların yəni, sahibiyəm. Bunlara Avropa çempionu titulu, dəfələrlə Avropa çempionatının bürünc medal sahibi, gümüş medal sahibiyəm, dünya çempionatının 2 qat bürünc medal sahibiyəm. Həmçinin 2017-ci ildə Türkiyənin Antalya şəhərində keçirilən Avropa Kubar Kubokunda qadınların milli yığması tərkibində gümüş medal sahibiyəm. Sonra 2013-cü ildə türk dilli ölkələrin yarışması keçirilirdi. Orada da gümüş medalın sahibi olmuşam. Dəfələrlə Respublika çempionu olmuşam. Şahmatda müəyyən fəndlər var, müəyyən gedişlər edirsiniz. Yəni ki, orada artıq 3, 4, hətta ola bilər ki, bir neçə
Hətta 10 gediş qabağa, bəli, belə qabağı düşünürsüz. Bəli. Bu həyatda necə sənə kömək edir? Çünki həyatda bir strategiya üzərində qurulur. Müəyyən strategiya aparmalıyıq, müəyyən planlar çəzməliyik öncədən. Yəni həyata da tətbiq edirsən bu modeli. Bəli, əlbəttə şahmatda bəzən hətta 10 gediş yox, 15 gedişdə irəli, yəni rəqibin gedişlərini görmək olur. Və bəli, bunun həyatda da tətbiq edirəm. Yəni, hansısa bir işlə məşğul olmazdan əvvəl, hansısa bir layihəyə başlamamışdan əvvəl, əlbəttə ki, mən onun hər bir tərəflərini, yəni, götür-qoy eləyirəm, necə deyəlim? Öncədən planlaşdırsan, bilirsən ki, hansı mənfi, müsbət tərəfləri ola bilər, bəli. Onda bu bacarıq sənin ictimai fəaliyyətinə də müsbət təsir göstərir və kifayət qədər uğurlar da qazanırsan, özün də vurguladın, ictimai fəaliyyətin də mövcuddur. Bəli. İctimai fəaliyyətim də mövcuddur. Hal-hazırda universitetimiz daxilində Azərbaycan Tələbə Gənclər Təşkilatları İttifaqı nəzdində fəaliyyət göstərən Tələbə Gənclər Təşkilatının sədriyəm. Bəs sizə şahmatdan ayırmırmı belə məqamlar? Yəni, artıq şahmatı kənarda saxlayasınız, başlayasınız belə işlər görməyə? Çox təəssüflər olsun ki, yəni təhsilimlə bağlı, bildiyiniz kimi tibb universitetinin tələbəsiyəm. Və dərslərimiz çox yəni, çətin olduğu üçün hal-hazırda şahmata biraz fasilə vermək qərarına gəldim. Lakin bu o demək deyək ki, mən şahmatdan tam uzaqlaşmışam. Yəni, asudə vaxtlarımda internetdə onlayn yəni, şahmat oynayıram və düşünürəm ki, vaxt gələcək, bəlkə mən yenə də yəni, şahmata qayıda biləcəm. Tibb sahəsində təhsil arasında gələcəyim bir həkiminə, sizin fikrinizcə, şahmat nə dərəcədə yardım ola bilər? Hər hansısa bir pasiyentə nə isə məsləhət görəndə artıq, yəni ki, siz bir 10 il sonranı, 15 il sonranı düşünüb ona hər hansısa bir resept və yaxud məsləhətlər bildirəcəksiniz? Bəli, yenə də şahmatda olduğu kimi əvvəlcədən, yəni hansısa bir xəstəyə hansısa bir müalicə və s. təyin etdikdə gələcəkdə onun müsbət və mənfi tərəflərini, hansı fəsadlara gətirib çıxartmasını öncədən görə bilməkdir. Aydan, çox maraqlı bir sual və maraqlı bir situasiya yaranır. Beynəlxalq dərəcəli Grossmeister tituluna layiq görülmüsən, yəni o titulu qazanmaq üçün kifayət qədər əziyyət çəkmisən, zaman sərf etmisən buna və bütün bu uğurlardan, nailiyyətlərdən sonra ixtisas seçimini tamam dəyişmisən və tibb universitetinə daxil olmuşsan. Bu fikir haçalanması, bu qədər uğurdan sonra, bu qədər əziyyətdən sonra niyə məhz tibb universiteti? Ümumiyyətlə, həkim olmaq arzusu mənim uşaqlıq arzumdur, hər iki valideynim də həkimdir. Onda yəni, burada valideyn təsiri var məncə. Xeyr, əksinə, valideynlərim, yəni, belə deyim, seçim haqqını mənim üzərimə qoymuşdular. Yəni, məcburi olmamışdır mənim bu seçimim. Bəlkə də burada deyim. Artıq şüuraltı proseslər öz işini deyib. Yəni, neçə illər sən o ailə mühitində böyümüşsən, orada artıq bütün o məsələlər eşitmişsiniz, o tibbi ola bilər hər hansı bir məsləhətlərə kimə verəndə və yaxud və s. Yəni, çox məqamlar ola bilər və onlar artıq uşaq vaxtından təsir edib. Yəni, mən heyfslənirəm həqiqətən. Niyə ki, bu sahədə uğur qazanmışsınızsa, bunu axıracan aparım, bu uşaqlıqdan məşğul olduğunuz sahədir. Təbii ki, gələcəyin çox peşəkar bir həkimi olacağına da şübhəm yoxdur. Bu sahədə də məncə gələcəkdə tibb sahəmiz etibarlı əllərdə olacaq. Amma yenə də bunu təəssüf hissi ilə vurğulayıram ki, məncə bu sahənin elə ardıca getsəydiniz daha yaxşı olardı axı. Yəni, onu deyim ki, tam yəni, uzaqlaşa bilməmişəm. Yəni, amma yenə də axır yəni, elə bir iki yol ayrıcısında qalmışsın. Bəli, mükəmməlləşdirmək üçün yəni, tibbi seçdim. Bu mənim necə deyim, gələcək kariyeramdır. Və bəlkə də yəni, vaxt gələcək, mən yenə də şahmata qayıdacam. Eyb etməz, hər sahədə uğurlar arzuları sənə aydan. Çox sağ ol, gəldiyin üçün təşəkkür edirik. Mən də sizə təşəkkür edirəm, çox sağ olun. Gənclər, MAG-in bugünkü buraxılışında müəyyən nəticələr əldə etmiş gənclərimizi, qalibləri təqdim etdik. Siz də özünüzə inanın. Çünki özünüzə inandığınız tədqirdə bir çox uğurlar, bir çox məqsədlər, hədəflər əl çatan olacaq. Sizinlə ayrılırıq, sabahsa mütləq görüşəcəyik. Bugün isə bu qədər. Hələlik, dostlar!